Bakı Expo mərkəzində yüksəliş müsabiqəsinin final mərhələsi keçirilir. Açılış mərasimində müsabiqənin təşkilat komitəsinin sədri, prezident administrasiyasının humanitar siyasət, diaspor, multikulturalizm və dini məsələlər şöbəsinin müdiri Fərəh Əliyeva, İqtisadiyyat naziri Mikail Cabbarov, Gənclər və İdman nazirinin müavini, işçi qrupunun rəhbəri Fərhad Hacıyev iştirak ediblər. Çıxışlarda vurğulanıb ki, yüksəliş müsabiqəsi ölkəmizdə peşəkar idarəçi, qabaqçıl mütəxəssis potensialının aşkara çıxarılması məqsədi ilə ərsəyə gəlmiş mühüm layihə və əhəmiyyətli təşəbbüsdür. Qeyd edək ki, müsabiqənin yarım final və finalı qiymətləndirmə konfransı formatında keçirilir. İki gün davam edəcək final mərhələsinin ilk günündə müsabiqənin əvvəlki 4 mərhələsini uğurla başa vuran 112 namizəd qalibiyyət uğrunda mübarizə aparır. Finalda seçilən 20 nəfər qalibin adı kadr ehtiyatı bankına daxil edilməklə yanaşı, onlar idarəçi rəhbərlər tərəfindən 1 illik fərdi inkişaf planı və hər biri 20 min manat məbləğində özünü inkişaf qrantı əldə edəcək. Yüksəliş müsabiqəsi Prezident İlham Əliyevin 26 iyul 2019-cu ildə imzaladığı sərəncamla intellektual səviyyəsi və idarəçilik bacarıqları yüksək olan perspektivli rəhbər şəxslərin müəyyən edilməsini, dəstəklənməsini və ölkədə kadr ehtiyatı bankının yaradılmasını təmin etmək məqsədi ilə təsis olunub.